uşaqlar, bu gün sizinlə 2-ci sinif riyaziyyat 1-ci hissənin səhifə 51, 52 və 53-ünə edəcək. Dərsimiz təkrar çıxmadır. Gəlin, əvvəlcə araşdırma müzakirəyə bahaq. Lalə bağdan 8 armud dərdi. O bu armudları 2-2 ayırıb qablara qoymaq istədi. 1. Laləyə neçə qab lazımdır? Bunu necə tapmaq olar ki? Deməli 8 armud var və bu armudları 2-2 ayırıb qablara qoymaq istəyir. Deməli burada baxaq uşağa 8 armudu 2-2 ayırmaq. E, Nəçə qab lazımdır, uşaqlar? Biz yadınızdadırsa, keçən dərs bölmə bərabər paylama keçmişdi. İndi isə təkrar çıxma edəcək. Təkrar çıxma belə bir şeydir. Ormana çıxma ilə hesablamaq kimi də. Deməli, araşdırma müzakirən cavabı belə olacaq. 9 armud tələb, o armudları 2-2 ayırıb, onda belə edəcək. 2-2-2-2-2. Sonra bu şəkildə gedirik. Görək nə şey edirik. 8 - 2 = 6, 6 - 2 = 4, 4 - 2 = 2, 2 - 2 = 0. Cavab eləyir 0 uşaqlar. Deməli 4 dənə 2-dən istifadə etdik. 4 dənə 2-dən istifadə etdik. Və bilirik ki, Lalə bağdan 8 armud dər. Bu armudları o bu armudları 2-2 ayırıb qablara qoymaq istəyirsə, Laləyə neçə qab lazımdır? 4 qab lazımdır. Sonra baxaq. Əşyaları hər birində verilən sayda olmaqla necə qrup ayırmaq olar? Tutaq ki, Samir hər gün 2 alma yeyir. O 6 almanı neçə günə yeyər? Bunu tapmaq üçün geri ritmik saymadan və təkrər çıxmadan istifadə etmək olar. Geri ritmik saymaqla 4 2 0 təkrər çıxmaqla 6 - 2 = 4, 4 - 2 = 2, 2 - 2 = 0. Almaların ümumi sayı 6, hər gün yeyilən almaların sayı 2. 6 ədədindən 2 ədədinin fərqi 6 ədədindən 2 ədədini fərqi 0-a bərabər oluna qədər çıxmaq lazımdır. 6 - 2 - 2 - 2 = 0. 3 dənə 2-dən istifadə olunub. Bu da bərabərdir 6 bölü 2 bərabərdir 3. Deməli, Samir hər gün 2 alma yeyərsə, 6 almanı 3 günə yeyər. Burada 6 əşyaların ümumi sayı, 2 hər qrupdakı əşyaların sayı, 3 isə qrupların sayıdır. Bir keçə bələdçiyə baxaq. Təkrar çıxmaqla cavabı tapın. Bölmə əməlinə aid misal yazın. Nimona Anar dostlarına 15 stikeri payladı. O hər dostuna O hər dostuna 5 stiker bağışladı. Eee Anar neçə dostuna stiker payladı? Burda 15 - 5 = 10, 10 - 5 = 5, 5 - 5 = 0. Deməli neçə dəfə 5-dən istifadə etdi? 3 dəfə. Deməli 15 / 5 = 3 də. Cavab Anar 3 dostuna stiker payladı. İndi gəlin A-ya baxaq. Hə. Lalənin dovşanı hər gün 4 kök yeyir, dovşan 8 kökü neçə günə yeyər? Deməli, hər gün 4 kök yeyir və 8 kökü neçə günə yeyər? Bunun üçün belə yaza bilərik. 8 8 böl 4. Bunu indi biz tapmalıyıq. Gəlin əvvəlcə təkrar çıxma ilə həll edək. 8-4 eləyir 4. E, ondan da bir dənə 4 çıxaq, alınır 0. Deməli, 2 dənə 4-dən istifadə etdik. Cavab olur 8/4 = 2. Lalənin dolşanı e, 8 kökü 2 günə yeyər. Sonrakı tapıya da baxaq və Hak. Samir'in böyük qardaşı hər gün 2 manat xərcləyir. O 10 manat pulu neçə günə xərcləyir? Deməli 10 manat puldur. Hər gün isə 2 manat xərcləyir. Hər gün 2 manat, 2 manat. Bəs 10 manatı neçə günə? Bunun üçün belə eləcək. Onu böləcək 2-yə. Gəlin yazaq. Yazıcı 2 demeli 10, 2, beraber de 8. Sonra e, 2, 6, tık 2, 4, tık 2, 3, 0. Bu da 0. Neçe tane 2 var? 5 tane. Demeli 10 bölü 2, beraber de 5 alınır. Sonra keçək müstəqil işə. 12 kubu hər birində A 4 kub və B 3 kub olmaqla neçə qrupa ayırmaq olar? Bölmə əməlinin cavabını təkrar çıxma ilə tapın. Tapın. Deməli 12 kubu əvvəlcə A-ya baxaq. 12 kubu hər birində 4 kub olmaqla neçə qrupa ayırmaq olar? 12 böl 4 = 12 böl 4 bərabərdir bərabər, sual kvadrat 12 çıq indi dolduracaq uşaqlar. Bəli, 12 böl 4 neçə eləyir? Tapmaq üçün belə də edə bilərik. 12 - 4 - 4 - 4. Gə görə uşaqlar, 12 - 4 - 4 - 4. Neçə alınacaq? Sonra sıfır alınacaq. Düzdür? Əm, Demə 0 alındı və biz 3 dənə 4-dən istifadə etdik. 12 on onda deməli 12 on böl 4 də 3 edir. Eee uşaqlar, mən də izah eləyim. Sizə tapşırığın yazılı şəkildə göstərəcəm indi. 12/3 bərabərdir sual. 12-ni 3-ə bölmək lazımdır bizə onda belə də təkrar çıxma ilə eləsək belə eləyərik. 12 - 3 0-a çatana qədər 3 çıxmalıyıq. 12 - 3 9 - 3 6 - 3 3 - 3 0. Ay da. Həm 4 dənə 3-dən istifadə etdik. Femali 12/3 bərabərdir 4 olacaq uşaqlar. Düzdür? Görün, baxa bilərsiniz. Keçək tapşırıq 2-yə. Təsvirlərə uyğun bölmə əməlinə aid misal yazın. Bir dəqiqə. Burda A-da görürük ki, 20 ədəd oxu 24-ə qədərdir. Deməli burda belə olacaq. 24 böl 24 böl neçə çıxıb burda? Görürük ki, yazılıb ki, yazılıb ki bura 8 baxın 8 yazılıb. Deməli bu deməkdir ki 24 bölünsə 8. 24 bölünsə 8. 24 bölünsə 8. Burda 1 2 3. 3 3 ayrılıb. Deməli 3-ü tobanıb belədim. Deməli burada belə olacaq uşaqlar. 24 böl 8, 8 çıxdığı üçün 24 böl 8 = 3. Sonra baxaq B-yə. B-də B-də də, -də, də görük ədəd oxu 24-ə qədərdir və üstdə üstdə 3 çıxıblar. Deməli 24-ü böləcək 3-ə. 24 bölü 3 uşaqlar görək nə qədər hoppandlar. Görürsüz ki, burada hoppandlar. Nə qədər hoppanıblar? 24 bölü 3 = 8. Bu dəfə 8 dəfə hoppandılar. Nə deyəyə biləcək? Yenə 20 oh, ədəd oxu 24-ə qədərdir. 24 /6 24/6 6, 6 çıxdıqları üçün baxın burada 6 çıxıblar belə. Ona görə 24-ü 6-ya böləcək. 24-ü 6-ya böləndə neçə edir? Bax 1 2 3 4. 4 dəfə hoppanıb. Deməli 24/6 belə bərabərdir 4. E, tapşırıq 2-ni bu şəkildə bitirdik. Gəlin, bax burda da baxa bilərsiniz. E, gəlin tapşırığı keçək. Hansılik? <laughs> Təkrar çıxmaqla qiyməti tapaq. Yoqdur, tapşırıq 3 biraz uzun misal olacaq, amma gəlin bərabər hesablayaq. Təkrar çıxmaqla qiyməti tapmalı. 6/3. 6/3 neçə edir uşaqlar? Gəlin dəftərdən də bahaq. 6/3 2 edir. Bunu necə taparıq? 6 - 3 = 3 - 3 = 0. Eee, neçə dəfə 3 çıxdı? 2 dəfə. Ona görə cavab 2 oldu. İkinciyə bahaq. E, 10/5 bərabər neçə alınır? 10-5-i alınır 5. 5-dən də çıxaq yenə 5-ə alınır 0. Deməli, 10 - 5 - 5 = 0. Neçə dəfə 5 istifadə elədik? 5-dən istifadə elədik 2 dəfə. Gəlin keçək digərinə. 3-cü. 20 böl 4. 20 böl 4, uşaqlar. Necə eləyir? 20-dən çıxarıq 4-ü. 5 dəfə 20-dən 4 çıxarıq. 20-dən 5 dəfə 4 çıxarıq. 14 0 alınır. Bu da o deməkdir ki 20 böl 4 = 5. Sonra 14/7 bərabər neçə eləyir? 14-dan çıxarıq 7 eləyir 7. 7-dən də çıxarıq 7 eləyir 0. Deməli 14/7 eləyir 0. 25/5 = 5. 25 - 5 - 5 - 5 - 5 - 5 = 0. Burada 5 dəfə 5-dən istifadə etdik. Bunun gördə cavab 5 alındı. İndi keçək 6-cıyə. 9/3 = 3. 9 - 3 - 3 - 3 = 0. Uşaqlar, burada hamısını yazmışam. Ümid edirəm ki, siz özünüz də başa düşdünüz. Hmm, çünki mən sizə öyrənmədə də yazılıb. Mən də sizə izah eləmişəm. Əgər anlamadınızsa, siz mən hmm, dediyim hissələrə bir də baxın, öyrənməyə bir də baxın. Çünki mən yəni qayda ə, belədir ki, altını məsələn 3-ə böləndə 0 sıfır, cavab 0-a gələndək çıxacaq. Yəni asandır. Ümid edirəm ki, başa düşmüsünüz. İndi keçək digər tapşırığıma. Tapşırıq 4. Suallara cavab verin və uyğun misallar yazın. 15 topu 3-3 olmaqla neçə səbətə yığmaq olar? 18 yumurtanı 6-6 olmaqla neçə qutuya yığmaq olar? Deməli, 15 topu 3-3 olmaqla neçə səbətə yığmaq olar? Ə e, bunu belə yaza bilərik 3 3 olaraq. Yəni 15/3. 15 dəpə 15 3 3 olmaqla necə yığmaq olar? Misal şəkli belədir. 15/3. Bölük. 15/3-ün cavabı nədir? Bunu necə tapacaq? 15-3-3-3-3. Belə-belə gedəcək sıfır alınana qədər. Bu 15/3. 5 eləyir. Sonra keçək ikinci. 18 yumurtanı 6-6 almaqla neçə qutuya yığmaq olar? Bunu belə yazacağıq. 18/6. 18-i 6-ya böləndə neçədir uşaqlar? 18-6, sonra çıx 6, çıx 6. Belə-belə gedirik, cavab eləyir 3. İndi keçək məsələ həllinə. 3 dənə məsələmiz qaldı. Yəlləncək növbəsində 16 uşaq dayanmışdı. Hər kabinəyə 4 uşaq minəndə uşaqlar necə kabinəyə mindilər? Deməli, növbədə 16 uşaq var və, var və hər kabinəyə 4 uşaq minir. Bunu belə edəcək. 16 bölür 4. 16 bölür 4 neçə uşaqlar? 16 - 4 - 4 4 dəfə 16-dan 4 dəfə 4 çıxacaq. Bu da eləyəcək, cavab 4. Deməli, e Uşaqlar 4 kabinə mindilər. Keçəy tapşırıq 6-ya. Bilik yarışında 20 şagird iştirak edirdi. Onlar hər birində 5 nəfər olmaqla komandalar bölündülər. Neçə komanda alındı? Əvvəl 20 uşaq, uşaqlar düşünün. 20 dənə şagird var və onlar 5-5 ayrılırlar. 5, 5, 5, 5. Bu Neçə komanda alındığını necə tapmaq olar? 20-ni 5-ə bölməkdir. 20 böl 5 nə edir? 20 - 5 - 5 - 5 - 5. Cavab 0 alınana qədər çıxırıq. 20 böl 5 4 alın uşaqlar. Gözüm belə göstərəm. Ə, <laughs> e, deməli 4 komanda alındı. Tapşırığı 7-yə baxaq. Boş qabda 10 albalı var. Poşkapda 10 albalı var. Anası Laləyə hər keksin üstünə 2 e, albalı qoymağı tapşırdı. Albalılar neçə keksə çatar? Uşaqlar, gəl bir dənə şəkllərə nəzər yetirək. Görürük ki, burada neçədən keks var? 7 dənə keks var. Düzdür? 2, 4, bir də 3. Neçə edir? 7. Düzdür. 2-dən keks var. 7 dən kekslər. Hər keksin üstünə 2 dənə albalı qoyuruq. Bax, 2 dənə albalı qoymalıyıq hər keksin üstünə. Hər hər kəsə 2 dənə albalı. Ə Albaları neçə keksə çatır? Uşaqlar bunu bölməklə etməli. Onu böl e, albalı var. Albalar neçə keksə çatar? 10 bölü 2 bərabərdir 5. Gəlin istəyirsənsə şəkillə də baxaq. 10 dənə albalı var. 1 2 1 2 1, 2, 1 2, 2 4 6 8 Düzdür uşaqlar. Baxın 10 dənə albalıdan istifadə etdik və 2 4 6 8 10. 10 dənə albalıdan istifadə etdik və 5 dənə keksə çatdı. İndi baxaq. Qalın kekslər üçün daha nə qədər bal lazımdır? Qalın kekslər nə qədərdir? 2 dənə, baxın burada keks var. Nəsə halını göstərmə. Aha. 2 dənə keksimiz qalıb. Hər keks üçün 2 dənə al balı istifadə olunursa, bu kekslər üçün də 2 dənə al balı istifadə olunmalıdır. Düzdür? Gəlin yani bunar silim ki, gözümüzə yormasın bəm 2 dənə keks lazımdır. Düzdür, bunlara. E, deməli, hər, hər bir keksə 2 dənə albalı lazımdırsa, qalan 2 keksi də neçə albalı lazım olduğunu tapmaq üçün 2-ni vurmalı 2-yə. O da eləyəcək 4. Doğru cavabımız 4-dür. Sağ olun uşaqlar. Bugünkü dərsimiz bu qədər. Əgər videonu bəyəndisə like atmağı, kanala abunə olmağı və